Sabahın xeyir İmamoğlu. Sabahın xeyir olsun, günün uğurlu olsun. Avqust ayının 26-sıdır. Deməli 8-ci aydır da, səhv eləmirəmsə. Deməli gördüyünüz motorlar gözəl qardaşlar, gözəl insanlar, əziz sprinter sürənlər, Allah sizə yollarda sağ-salamat nətər deyərlər, yolu başa çatasınız. Deməli 646 Delphi motorlar da olur bizdə. 646 bunlar panoramalarda da gəlir, sprinterlərdə də gəlir. Hamısı fərqli motorlardır. 646 hal-hazırda tək turbo sprinter motorundan söhbət gedir burada. Bunlar qoşa turbo, tək turbo, sonra Vita'nın üstünə gələnlər, bunların hər biri fərqli motorlardır. Qiymətləri də fərqlidir, ili də fərqlidir. Adətən görürsən ki, müştərilər mənə zəng gedir, deyir ki, qardaş 646 var, deyirəm var, deyirəm nə maşın üstündədir, deyir nə fərqi var. Müştəri mənə deyir ki, nə fərqi var motoru. Deyirəm yaxşı, gəl panoramanın 646-sını verir, bir dənə götür apar. Yox, deyir, mənə sprintinki lazımdır. Deyirəm qardaş, panoramanınki məsəl üçün 1300-ə var, 2000-ə var, sprintinki var, 2500-ə var, 3500-ə var. Orada başlayır məndən uğraşmağa ki, bunun nə fərqi var? Qardaş, bunların elektron farsunka var, elektron turbo var, sadə turbo var. Qardaş, bunun demək olar ki, modeldən modelə, ildən ilə, gündən günə dəyişir bu motorlar. Gözəl insanlar, gözəl qardaşlar, gözəl müştərilər. Mən sizin hər birinizdən xahiş edirəm ki, ümumiyyətcə bu zapsa salanda biraz diqqətli olasınız. Zəng edirsiniz, bir dənə sözünüz var, filan motoru var, dal ki, bilmirsiniz nə deyirsiniz. Xahiş edirəm sizdən, əziz Vita sürənlər, əziz panorama sürənlər, əziz nə bilim, qardaşlar, dayılar, ağsaqqallar, onlara biraz diqqət edin.